Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Zəngəzur koridorunun açılması regionda yerləşən bütün ölkələrə, onların nəqliyyat siyasətinə və ümumilikdə regionun nəqliyyat arxitekturasına əsaslı şəkildə təsir edəcək. Bu koridorun açılması ilə Ermənistan tərəfi yüklərimizi yoxlamayacaq və rüsumlardan azad olacağıq. Bunu Modernaz açıqlamasında Bakı limanının strateji planlama və inkişaf departamentinin müdiri Xudayar Həsənli deyib. Departamentinin müdiri sözlərinə görə koridorun açılması vaxta qənaətə və yüklərin daha sürətli daşınmasına səbəb olacaq. Məsafə qısaldıqca paralel olaraq yanacaq sərfiyyatı da azalacaq. Şuşa Dövlət Tarixi Arxitektura Qoruğu haqqında əsasnamənin təsdiq edilməsi barədə Azərbaycan SSR Nazirlər Sovetinin 1985-ci il 27 dekabr tarixli 414 nömrəli qərarının ləğv edib. Baş nazir Əli Əsədov bununla bağlı qərar imzalayıb. Qərar əsasən, mülkiyyət hüquqlarının dövlət qeydiyyatı haqqında müvafiq dövlət reyestrindən çıxarışda və ya daşınmaz əmlakın təsvirində, bu əmlak üzərində dövlət reyestrində qeydiyyata alınmış hüquqlara və onların məhdudlaşdırılmasına dair arayışda daşınmaz əmlakın tarix və mədəniyyət abidəsi olması barədə məlumat qeyd edildiyi halda daşınmaz əmlakın özgəninkiləşdirilməsi zamanı satın almaqda üstünlük hüququnun həyata keçirilməsini təmin etmək məqsədi ilə habilə daşınmaz əmlak icarəyə verilərkən mülkiyyətçinin müraciət əsasında notarius tərəfindən Mədəniyyət Nazirliyinə tabeliyindəki dövlət qoruqlarının ərazisində yerləşən abidələrə münasibətdə Dövlət Turizm Agentliyinə Şuşa şəhərinin ərazisində yerləşən abidələrə münasibətdə Şuşa şəhəri Dövlət Qoruq İdarəsinə İçəri şəhər Dövlət Tarix Memarlıq və Qala Dövlət Tarixi Etnografiya Qoruqlarının ərazisində yerləşən abidələrə münasibətdə isə İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qoruq İdarəsinə bildiriş göndəriləcək.